بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم الحمد والصلاة لله رب العالمين والعاقبة للمتقين قال رسول الله صلى الله عليه وآله وسلم أيها الناس إن المصلي إذا صلى فإنه يناجي ربه تبارك وتعالى فَلْيَعْلَمْ بِمَا يُنَاجِهِ Peygamber sallallahu aleyhi ve aleyhi ve sellem buyurur. Ey insanlar, namaz kılan adam ucah Allah'la münacat edir. Onun için de bilmelidir ki münacatı nedir? Yani dediği nedir? Eğer Allah'ın huzuruna dahil olursansa insan Allah'la ne danıştığını öğrenmeli ve bilmelidir. Bazen görsen insan Allah'ın huzuruna dahil olanda insan öz kalbini başka semte yöneldir ve hemen vakti Allah ona bazen de kezzab diyecek, yani yalancı diyecek. Benim huzuruma dahil olmuşsan ama öz kalbini korumursan fikrin, zikrin tamamıyla başka semte yönelip. Namazda dikkatin yayınması bendenin Allah'tan üz çevirmesidir. İmam Sadık Aleyhisselam buyurur, ne zaman bende namaza dayanarsa Allah Teala ona üz çevirir. Yani üzünü ona taraf döndürür. Devamlı olarak bendesine üz çevirir. Devamlı olarak bendesine dikkat eder. Çünkü Allah yaradandır ve yaradan hiçbir zaman öz bendesinden nezerini ve dikkatini çekmez. O zamana kadar ki o Allah'tan üç defa üz döndürerse. Üçüncü defa ki bende Allah'tan üz döndürerse, mutal Allah özü de hemen insandan öz üzünü döndürecek. Bu zaman insan tamamıyla huşu halinden çıkacak, namaza nece dahil oldu, nece haric oldu, namazda hansı sözleri dedi ve namazda hansı hareketleri eledi, bazen unutacak, bazen onun şövqünü belə elde edə bilməz və demək olar ki, tamamilə həmin insan namaz halından xaric olacaq. İnsan namaza dayanan zaman Allah ona tam və xüsusi inayət eləyəcək. Elə ki, namazın vaxtı daxil olanda bəndə namaza daxil olur və Allahın bir var ümumi inayəti, bir də var ki, xüsusi inayəti. Bəndə namaza daxil olanda mütəal Allah bəndəsinə xüsusi inayət edər. Yəni, bəndə Allaha tərəf nə qədər diqqətini yönəldərsə, nə qədər diqqət edərsə, Allah da bəndəsinə bu namazda onun qədər diqqət eləyəcək. Çünki namazın qəbul şərtləri də biri də insanın namazda diqqətli olmağından asılıdır. Əgər bəndənin diqqəti tam olarsa, Allahın da ona inayəti tam olacaq. Yəni, bəndə namaza daxil olanda öz fikrini tamamıyla Allah'a tərəf yönəldərsə, mütəal Allah da ona öz inayətini, öz diqqətini tam şəkildə yönəldər. Bəndə namazda Allahdan üz çevirərsə, birinci dəfə Allah ondan heç bir vaxtı üz çevirməz. İkinci dəfə də çevirməz. Əgər üçüncü dəfə ki, bəndə Allahdan üz çevirərsə, bu zaman mütəal Allah özü də ondan üz çevirir. Yani bendenin üz çevirmesi ne demektir? O demek değil, bende namaza dahil oldu, zahiren üzünü başka bir semte yöneltsin. Bendenin üz çevirmesi namazda onun dikkatinin yayınmasıdır. Yani namaza dahil olup Allah'tan başka her bir şey düşünür ama özünü Allah'ın huzurunda zannedilir. Bende namaz esnasında başka şeyler düşünür. Eğer bende iki rükat namazı huşu halinde kılarsa, çox sayda səğirə günahları bağışlanır və həmin namaz da qəbul olar. Yəni bir insan namaza daxil olanda o kənar fikirlərdən özünü saxlasın. O fikirlər ki, hər tərəfdən ona hücum edir və insan Allahın qarşısında olduğunu zənn eləməli, güman eləməli və həmin insan öz qəlbini Allaha tərəf yönəltsin. Allaha tərəf qəlb yönələrsə, yəni bu insan öz bir növ vücudunu tərk eləsin və tamamilə Rəbbinə tərəf yönəlsin. O qəlbi ki Allaha bağışlayır və mütəal Allah da
həmin qəlbə başqa təsirlərin gəlməyinə imkan verməz. Allaha üz çevirmək odur ki, bəndə dünya işlərini kənara qoyar və ancaq Allaha diqqət edər. Namazda mütləqdir bəndə gərək diqqətini Allaha tərəf yönəlsin. Namazda xuşu halında olanlar nicat tapanlardır. Yəni bir insan ki, öz namazını xuşu halında qılarsa, xoş o insan halına ki, həqiqətən onlar nicat tapanlardır və Qur'an-ı Kerim'de müminin 12. 1-2. ayda buyurur ki, قَدْ أَفْلَحَ الْمُؤْمِنُونَ الَّذِينَ هُمْ فِي سَلَاتِهِمْ خَاشِعُونَ Doğrudan da müminler nicat tapdılar. Allah Qur'an-ı Kerim'de açıq-aşkar müminlerin nicat tapdığını bəyan edir. Müminler namazlarında təvazükar olarlar və xuşu halında olarlar. Onlar Allahlarından qorxarlar. Allah'ın karşısında təvazükar və başı aşağıdırlar. Onlar namazlarında Rəblərindən başqa heç bir şey düşünməzlər. Möhtərəm ayə göstərir ki, nicat əhli olan müminlər namaz halında xuşuda olan müminlərdir. Qəlbin huzuru olmadan xuşu halı yaranmaz. Qəlbin sahibindən başqa ora heç kimi buraxmamalıyıq. Allah buyurur, mən ancaq qəlbləri sığışdıram. Bu qədər ki varlığı yarattı, mütəala Allah heç bir şeyə sığınmadı. Amma Allahın sığındığı fəqət insanların qəlbidir. Həzrət Əl-Əl-Salamdan soruşdular, necə oldu sən Əli oldun? Ağa Amir Əl-Müminin ərz etdi, oturdum qəlbimin qapısında sahibindən başqa heç kimi buraxmadım. Taha 14. ayədə Allah buyurur ki, Aqim-i sələtli zikri, məni anmaq üçün namaz qılın. Əgər Allah bizə əmr edirsə, məni anmaq üçün namaz qılın və namaza daxil olanda insan başqa bir şey anırsa, onda həmin insan öz namazından demək olar ki, xaric olur. Əmr Allahı anmaqdır. Yəni Allahın bizə əmri onu anmaqdır və onu xatırlamaqdır. Qəflət də zikrin ziddidir. Öz namazından qafil, bixəbər şəxs namazı Allah Taala üçün necə qıla bilər? Bu əmrə necə itaat edə bilər? Allah deyir, məni an, bəndə görün nəyi anır. Allah qəfləti qadağan etmişdir və Ərəf surəsinin 205-ci ayəsində buyurur ki, وَلَا تَكُنُ مِنَ الْغَافِلِينَ Çalışın, qafillərdən olmayın. Çünki qəflət həqiqətən zikrin ziddidir. Başqa bir ayədə Allah Taala xəbərsiz halda namazı açıq aşkar qadağan edir. Yəni ki, namazdan əgər qəlbin agah deyilsə, heç bir halda namaza hazır deyilsənsə, yuxulu halda, məst halda, süst bir halda Allah qadağan edir ki, insan namaza daxil olsun. Nisa surəsinin 43-cü ayəsində Allah buyurur, ey iman gətirənlər, kefli və ya yuxulu halda nə dediyinizi başa düşməyincə namaza yaxınlaşmayın. Yəni insan namazı dərk eləməlidir. İnsan kimin huzurunda olduğunu dərk eləməlidir. İnsanın yəni Allahı dərk eləməyi fəqət bir dənə dilində Allah deməklə olmamalıdır. İnsan bütün ruhu ilə, bütün vücudu ilə namaza daxil olanda öz Rəbbini müşahidə etməlidir. Peyğəmbər sallallahu aleyhi və aleyhi və sallam buyurur, öz namazlarınızda son dərəcədə diqqətli olun. Allah Cəllü Cəlal qiyamət bərqərar olarkən bəndəni gətirər və ondan soruşduğu ilk şey, ilk əməl namaz olar. Əgər onu tamam kamal yerinə yetirmiş olarsa, mütləq şəkildə bağışlamışlardan olacaq. Əks halda cəhənnəmə daxil olacaq. Yenə buyurur, namazı elə qıl sanki sonuncu namazını qılırsan və bu gedir bir daha qayıtmayacaq və yaxud bir daha əcəl sənə imkan verməz ki, sən namaz qılasan. Münhacus Sadıqın kitabında mühəqqiqlər bir ayəni belə şərh ediblər ki, qəlbiniz qəflət məsliyində və ya şəhvət büşlüğündə olarkən həva və həvəs məsliyindən ayılıb nə dediyinizi bilmədən namaza yaxınlaşmayın. Namaz qılan öz Rəbbi ilə münazat edər. Qəlbin huzuru olmadan namaz yoxdur kimi hədislər də buna
şahiddir. Yani namaz kılan öz Rəbbi ilə xəlvətdə öz sirlərini deyərək söhbət edər. Sanki Allah'a deyəcək bir şeyin var. Görsən, düzdür, yəni bu hallar bəndə ilə müqayisə olunmaz. Bəzən görsən, bir nəfərə bir söz demək istəyirsən, istəmirsən ki, sənin yanında kimsə olsun və sən həmin o sözü kiminsə yanında ona deyəsən. Sənin Allah'a dediğin sözləri də istəməzsən ki, kənar fikirlər mani olsun və onu sən Allah'a kamil şəkildə deyə bilməyəsən. Qəbul olunan və insanın təkamülünə təsir edən namaz yalnız qəlbin huzuru ilə qılınan namazdır. Heç bir namaz qəlbin huzuru ilə qılınan namazda, yəni müqayisə oluna bilməz. Namazın qəbul hissəsi də qəlbin orada iştirak etdiyi hissədir. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm buyurur, nə çox namaz qılanlar var ki, onlar namazdan əziyyət və zəhmətdən başqa bəhrə aparmırlar. Yalnız onlara bədənlərin əziyyəti və bir sırada vaxt itkisi qalır. Amma o insanlar öz namazlarından lazım olan ləzzəti və duyğunu ala bilmirlər. Yəni namazdan mənəvi fayda apara bilmirlər. Çünki namazda qəlbin huzuru olmayıb. Cəsədlər daxil olub namaza, cisim namazdadır, amma qəlb orada iştirak eləmir. Bəzən görsən, namazın bir hissəsi qəbul olunur. Bəzən görürsən, yarısı qəbul olunur. Bəzən görsən, üçdə biri qəbul olunur. Bəzən görsən, beşdə biri qəbul olunur. Ta ki, onda bir nə qədər qəbul olunur. Bəzi namazları köhnə paltar kimi büküb, namaz qılanın üzünə vurarlar. Allah deyir, mən onlarla öz aramda pərdə tutaram. Yəni ki, namaza daxil olmasın, amma fikir məndə deyil. Əgər məndə deyilsə, fikir mənim huzuruma gəlmisənsə, həmin o namaz demək olar ki, namaz deyil. Namazın yalnız qəlbin iştirak elədiyi hissəsi qəbul olunur. İmam Sadıq ə.səlam buyurur ki, Allah and olsun, elə adam var ki, ömründən 50 il keçər. Ancaq Allah təala onun heç bir namazını qəbul etməz. Hətta hədislərdə var ki, Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm yolundan gedirdi, gördü bir nəfər namaz qılır. Dedi, əgər bu insan ömrünün axırına qədər bu şəkildə namaz qılarsa və həmin şəkildə dünyasını dəyişərsə, o dünyadan namaz qılmayan kimi köçəcək. Arzu olunan şey də qəlbin təqvasıdır, yəni zahiri deyil. İnsan qəlbinin sahibinə qəlbini bağışlamalı və namazı daxil olanda da Allaha tərəf yönəlməlidir. Allah Quran-ı Kərimin Həc surəsinin 37-ci ayəsində buyurur ki: "Lən yənaləllahi lahu muhavvələ dima'u huvə lakin yənaləhu təqva minkum." Sizdən deyir, məsəl üçün hansı ki qurban bayramında qurban kəsərlər, Allah deyir onların, yəni kəsdiyi qurbanların nə əti, nə qanı bizə çatmaz. Nəyə lazımdır? Əti, qanı tamamilə başqasına çatar. Allah deyir ki, bizə çatan yalnız sizin təqvanızdır. Yəni, insan təqvalı olarsa, təqvalı şəkildə namaz qılarsa, bax, həmin o namaz insanı Allaha yaxınlaşdırar. Yəni, qurbanlıqda birgə olan təqvanız haqqın məqamına yetişər. Bütün əməllərdə yalnız Allaha çatan insanların təqvasıdır. Deməli, ən əhəmiyyətli şey qəlbin təqvasıdır. Allahın əmrlərinə itaat etməyə dəvət edən ixlasdır. İnsan namazı da gərək daxil olanda ixlası da diqqət eləməlidir. Yəni, sırf bunu Allah üçün yerinə yetirməlidir. Allahın əmrini böyük bilməyə, bu əmrə itaat etməyə, ona tərəf yaxınlaşmağa şövq edən Allahın təqvasıdır. Məhz onun bərəkəti sayəsində sizin qurbanlıq və digər xeyr əməlləriniz qəbul olunur. Təqva olmasa, qəlbin huzuru olmasa, o əməllərin heç birisi qəbul olunmaz. Onların da ən əsası namazdır. Namaz qəlbin təqvası ilə birgə olmasa, ondan əhəmiyyətli bir nəticə hasil olmayacaq. Buna görə də qəlbin diqqətini Allaha tərəf yönəltmək lazımdır. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm buyurur, Allah təala sizin sürətlərinizə deyil, hətta əməllərinizə belə deyil, yalnız sizin qəlblərinizə baxır. Allah da görür, həmin o qəlbdə ki, mən yoxam,
Allah həmin o insanın heç bir əməlinə nəzər eləməz və ondan da onu qəbul eləməz. Qəlbin huzuruna gedən yolda əsas tələni şeytan qurur. Oturub elə bil ki yolunda, qəlbimin yolunda və istir ki ora Allahdan başqa bütün kənar fikirlər daxil olsun. Şeytanın əsas tələlərindən biri namaz qılanın xəyalını oğramaqdır. Gəlir başlayır ona vəsvəsə eləməyə, başlayır ona müxtəlif şeyləri onun yadına salmağı və həmin insanı namazdan xaric edir. Qəlb huzurunun vacibliyini unutturmaqdır. İnsan görsən namaza daxil olur, şeytan da vəsvəsə eləyir. İnsan hətta namazda dəfələrlə çaşır, sözləri yaddan çıxardır və hansı hallar ki baş verir, namaz qılanlar, xuşu halı ilə qılmayanlar bunu bilirlər. Fəqihlər bizə Risalədə, yəni namazda qəlbin huzurunu vacib buyurmayıblar. Yəni bu haqda fətva yoxdur ki, namaza daxil olanda xuşu halı mütləq vacibdir. Elə buna görə də namaz qılanlar qəlbin huzurunun ardınca getmirlər. Onu hasil etməyə də belə səy göstərmirlər. Lakin böyük fəqihlər namazda möhtəbər şərtləri iki qismə ayırıblar. Namazda olan bu iki qism şərtlər. Birinci növ şərtlər namazın səhih, düzgün olması üçün zəruridir. Yəni bu şərtlər əldə edilərsə, namazı təzdən qılmağa ehtiyac yoxdur. Əgər yerinə yetirilməzsə, namaz batildir. Ən əsası da əzaba səbəb olar. Namazda qəlb huzuru olmadan səhih olsa belə, namaz qılan üçün zəruri nəticəni verməz. Allaha yaxınlaşmaq, müqərrəblərin məqamına nail olması üçün verilən savablar qəlb huzuru olmadan əldə edilə bilməz. Bəs niyə fəqihlər onu namazın səhih olma şərti kimi qoymayıblar? Səbəb budur ki, qəlbin huzuru vacib olsaydı, insanların əksəriyyəti bunun öhdəsindən gələ bilməzdir. Amma yenə də insan səy eləməlidir ki, öz qəlbini namazında qorusun. Yəni onlar məşəqqətə düşərdilər, bunun öhdəsindən gələ bilməzdilər. Bu da onların üzərinə taqətləri çatmadıqları təklifi qoymaq sayılırdı. Allah Quran-ı Kerimdə buyurur, biz sizin daşıya bilmədiyiniz yükü heç vaxt sizin çiyininizə qoymarıq. Həqiqətən, saadət və cəmal axtaran kəs öz məqsədini ali bilməlidir. Əgər saadət qazanmaq istəyirsənsə, Allahla rabitəvi gözəlləşdirməlisən. Namazın faydalarından özünü məhrum etməməlidir. Allah Taala insana ibadətin kamalına çata bilmək üçün xüsusi istedad bəxş etmişdir. Amma bu istedad heyvanlara verilməyib. Görün, nə qədər gözəl xüsusiyyətlər var ki, mütəala Allah hamısını insanda yerləşdirib. Əgər insan da bunun öhdəsindən gələ bilməsə, Allah bunu insandan istəməzdi. Bundan istifadə etmək üçün qüvvəni hərəkətə çevirmək lazımdır. Demək o qüvvə səndə var və həmin bu qüvvəni həmi hərəkətə, həmi həyata keçirtmək lazımdır ki, öz namazdan lazımı bəhrəni ala bilərsən. Əgər insan bütün namazları qəlbin huzurla qıla bilməzsə, heç olmasa hamısını qəflətdə olmasın, müəyyən bir hissəni qəlbin huzuru ilə, qəlbin iştirakı ilə qılsın. Hətta hədislərdə var ki, bir insanın bir ömür boyu qıldığı namazdan əgər iki rükəti qəbul olunarsa, Allah deyir ki, mən ona cəhənnəmin odunu haram buyurmuşam. O da iki rükət o demək deyil, yəni bir insan bir namazı başladı, əvvəldən axıra qədər iki rükət qıldı. Bir ömür boyu namazda Allahı nə qədər düşünmüsən, həmin hissələr qəbul olunarsa, iki rükət əmələ gələrsə, Allah deyir ki, mən cəhənnəmin odunu sənə haram buyurmuşam. İnsan özünü kamil feyzdən məhrum etməməlidir. Heç vaxt məyus da olmamalıdır. Bilməlidir ki, qəlbin huzurunun mərtəbələri var və insan bunu istəsə əldə eləyə bilər. İnsan qəlbin huzurunu tapmaq üçün özünü hazırlayanda Allah Taala ona tövfiqat bəxş edər. Yəni Allah bir növ özü ona kömək eləyəcək və o qəlbin huzurunu tapa biləcək. Namazda diqqət və huzur tapmaq səyə qədər onunla yoldaş olar. Nə qədər istəsən ki, Pərvərdigar məsəl üçün bu namazda məni tövfiqat ver və sırf səni düşünüm və bir o qədər də Allah sənə tərəf öz nəzərini yönəldəcək və sən də namazdan öz lazımı bəhrəni ala bilərsən. Hədis buyurur ki, kim mənə qarşı bir addım yaxınlaşarsa, mən ona qarşı 10 addım yaxınlaşaram və bir həsənəyə də Quran-ı Kerimdə mütəalallah 10 həsənədir. Yəni bir addım mənə tərəf at, mən sənə qarşı 10 addım ataram. İnsan
namaza daxil olanda namazda öz Rəbbini müşahidə etməlidir, öz Rəbbinin huzurunda olduğunu dərk eləməlidir, bilməlidir. Əgər bu şəkildə bir insan ömür boyu iki namazını cəm eləyə bilsə, xoş həmin o insanın halını. Allah bizləri namazda xoşu halında olanlardan qərar versin və qıldığımız namazları bizlərdən ali dərəcədə qəbul eləsin. Assalamu aleykum və rəhmətullah və bərəkatuhu.